Salam, növbəti qarlı, şaxtalı videomda qaxa səfər edirik. Qaxda harda qalmaq olar, haraları gəzmək olar? Sualların cavabına keçməmişdən öncə qax haqqında qısa məlumat vermək istəyirəm. Qax Azərbaycanın qədim rayonlarından biridir. Belə ki, qax müxtəlif dövrlərdə İskit çarlığı, Qafqaz Albaniyası, Kaxeti krallığı, Ərəb hakimiyyəti, Səlcuq imperatorluğu, Atabəylər və Şirvanşahlar dövlətinin tərkibinə daxil olmuşdu. 1562-ci ildə Səfəvi şahı 1-ci Təhmasibin əmri ilə Qaxda İlisu sultanlığı yaradılmış və sonradan sultanlıq Rusiya imperiyasına birləşdirilmişdi. 1918-1921-ci illərdə Qax Gürcüstan Demokratik Respublikasının tərkibində olmuş, 1930-cu ildə Azərbaycan SSR-nin bir rayonuna çevrilmişdi. Qaxda İlisu kəndində qalacağıq. İlisu Qaxın ən məşhur dağ kəndidir və əsası Saxurlar tərəfindən qoyulub. İlisuda Berks otelində qalacağıq. Çatar-çatmaz ətraf öz gözəlliyi ilə bizi heyran edir. Qaxa səyahətə başlamazdan öncə əvvəlcə sizi otelin ərazisi ilə tanış etmək istəyirəm. Otel Qafqaz dağlarının ətəyində və Ağçayın sahilində yerləşir. Burada otelin özündə olan otaqlarda, eləcə də koteclərdə qalmaq mümkündür. Qaldığımız nömrə 2 ayrı otaqdan və hamamdan ibarətdir. Standart otaqlarda kondisioner, seyf, çaydan və televizor var. Qiymətlər və rezervasiya üçün videonun altına qoyduğum linklərdən, otelin saytından yaxud booking.com-dan istifadə edə bilərsiniz. Otelin həmçinin gözəl mənzərəli və rahat restoranı var. Burada bölgəyə məxsus ənənəvi yeməkləri, eləcə də milli mətbəxə aid digər yeməkləri sifariş etmək mümkündür. Səhər yeməyi isə qiymətə daxildir. Yumurta, bal, pendir, yağ, qaymaq, çörək və çayın daxil olduğu ənənəvi qidalardan ibarətdir. Oteldə həmçinin idman və oyun zalı mövcuddur.
Beləliklə otellə qısa tanışlıqdan sonra yola çıxırıq. İlk gedəcəyimiz məkan İlisu kəndində Sumuq qaladır. Qalaya getmək üçün Bucaq məhəlləsinə gəlirik. Çox çətin, qarlı yoldan sonra gəlib qalaya çatırıq. Kürmük çayının sol sahilində inşa olunan qala 18-ci əsrə aiddir. Qafqazda olan müharibələr zamanı bu cür müdafiə qüllələri yerli əhalinin düşmənə müqavimət göstərməsi üçün önəmli idi. Ona görə də bu cür qüllələrə Gürcüstan, Dağıstan, Şimali Qafqazda rast gəlmək mümkündür. Qalaya keçmək üçün körpü təhlükəli vəziyyətdə olduğundan qalaya yaxınlaşmaq mümkün olmur. Lakin qalanın içində Qax-Diyarşünaslıq Muzeyinin İlisu Sultanlığının tarixi adlı filialı var. Qalanı məşhur edən daha bir hal isə 1981-ci ilə aid Qorxma mən səninləyəm filminin məhz bu kənddə, döyüş səhnələrinin isə bu qalada çəkilməsidir. Beləliklə, qarla örtülü Bucaq məhəlləsinin gözəlliyinə heyran qala-qala qalanı tərk edib yol alırıq digər məkana. İlisu kəndinin daha bir məşhur tikilisi Ulu Körpü. Kürmük çayının üzərində salınan körpü 18-ci əsrə aiddir. 1980-ci ildə Ulu Körpünün yanında yeni körpü tikilib. Lakin Ulu Körpü öz qədimiliyi ilə bu gün də turistləri özünə cəlb edir. Körpünün bitdiyi yerdə isə İlisu Dövlət Qoruğu başlayır. Ümumiyyətlə İlisu kəndi 300 ilə yaxın İlisu Sultanlığının mərkəzi olduğundan tarixlə zəngindir. Kürmük çayı və Ağçayın kəsişdiyi ərazidə yerləşən kənddə bir çox abidələr müharibələr nəticəsində dağılsa da, günümüzə qədər qalan Sumuq qala və Ulu Körpüdən başqa 1700-cü ilə aid Ulu Məscid, Yazdıq dağının üstündə Şamil qala, Cinli qala dövrümüzə qədər gəlib çıxmışdı. Bundan başqa 25 metr hündürlüyə malik İlisu şəlaləsi Azərbaycanın ən hündür şəlaləsidir. Lakin bildiyimiz kimi bu tikililər dağlıq ərazidə yerləşdiyindən ora getmək hal-hazırda hava şəraiti ilə əlaqədar mümkün olmur. Daha bir tarixi məkan Qax şəhərinin mərkəzində qala qapıları və qala divarları arasında yerləşən İçəri bazardır. Qala kompleksi 16-cı əsrə aiddir. İçəri bazar 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində yaşayış, mədəni əyləncə, xalq yaradıcılığı və milli bayramların keçirilmə yeri idi. Burada mağazalar, dəmirçi və qalayçı sexləri, miskərlər, zərgərlər olub. Türk hamamı isə Sovet dövründə dağıdılıb.
Hal-hazırda 2 giriş və çıxış qapısından və bir küçədən ibarət olan kompleksdə tarixi evlər, tətbiqi sənət, toxucu, xalçaçı, şərq şirniyyatı, təndirxana, açıq səma altında yay səhnəsi var. Qalanı digər qalalardan fərqləndirən cəhət isə onun kiçik şəhər tipində olmasıdır. Turistik mərkəzdə həm də sürhüllü, girs, düşbərə, xəngəl, qutab kimi milli mətbəxə aid təamların dadına baxmaq mümkündür. Qaxa gəlib milli mətbəxin ən məşhur yeməyinin dadına baxmamaq yəqin ki günah olar. Odur ki, günün sonunda sürhüllü, sürfüllü, sürhü kimi müxtəlif adlara malik yeməyi dadmaq üçün Şimşək restoranına gəlirik. Növbəti günümüzdə Zaqatalaya qısa bir səfər edirik. Zaqatala Qaxdan 40 dəqiqəlik məsafədə yerləşir. Tala çayı sahilində yerləşən Zaqatala, Qafqaz Albaniyasının tərkib hissəsi olmuş, 1803-cü ildən isə Rusiyanın tərkibinə daxil olmuşdu. Burada dövlət tərəfindən qorunan 100-ə yaxın abidə qeydə alınmışdı. Bunların içində məşhur Pəri qala, Çingiz qala, Şeytan qalası var. Lakin vaxta görə bugün ancaq Zaqatalanın mərkəzini gəzəcəyik. Gəzintimizə hal-hazırda Dədə Qorqud meydanı adlandırılan Zaqatala meydanından başlayırıq. Bura tarixi baxımdan çox qədim məkan sayılır. Burada yerləşən iri əzəmətli çinarlar sayəsində meydan Çinar meydanı adı ilə tanınır. Burada əkilmiş çinarların ən qocasına 700 il yaş verilir ki, bu da meydanın qədimiliyini göstərir.
Meydanın sol tərəfində qala düzü pilləkənlərinin yanından sola doğru gedərək tarixi kilsəyə çıxırıq. Kilsə ilə bağlı fikirlər müxtəlifdir. Bəzi mənbələrə əsasən kilsənin əsası 4-5-ci əsrlərdə qoyulub və Alban kilsəsi olub. Lakin kilsənin xristian pravoslav elementlərinə görə onun Alban kilsəsi olmadığı 1851-ci ildə Çar Rusiyası tərəfindən Alban kilsəsi əsasında tikildiyi bildirilir. Kilsə 1953-cü ilə qədər fəaliyyət göstərib, lakin indi çox baxımsız vəziyyətdədir. Kilsə öz ölçülərinə görə dövrünün digər kilsələrindən fərqlənir. Lakin bəzi elementlərin bura sonradan əlavə olunması da istisna olunmur. Kilsənin yuxarı hissəsində isə Zaqatala qalası yerləşir. 1804-cü ildə buranın hərbi strateji əhəmiyyətini nəzərə alan Çar hökuməti Zaqatala şəhərinin gün batan hissəsində qala tikdirmək qərarına gəlir. Qala müxtəlif dövrlərdə çoxsaylı hücumlara məruz qalıb. Hətta Şeyx Şamil Rus qoşunlarını məhv etmək üçün qalaya hücum etsə də qalanı ala bilməyib. Hazırda Zaqatala rayon Mədəniyyət və Turizm şöbəsi, Zaqatala Dövlət Rəsm Qalereyası və Mədəniyyət evi burada yerləşir. Zaqatala qalasında Yenilməz Batalyon və Cavad xan filmləri çəkilib. Qala düzü həmçinin el arasında Qala düzü pilləkənləri adlanan 1946-cı ildə tikilən, sayı 128 olan pilləkənləri ilə də məşhurdur. Pilləkənlər Zaqatala qalası və Heydər Əliyev adına parkı birləşdirir. Qala düzü ərazisində yerləşən Heydər Əliyev adına parkın əsası 1947-ci ildə qoyulub. 13 hektar ərazidə yerləşən parkın ərazisində 27 növdən çox ağac, dekorativ gül kolları növü var. Burada həmçinin Heydər Əliyev adına muzey fəaliyyət göstərir. Bundan əlavə, biri musiqili olmaqla 2 fəvvarə və quraşdırılmış karusellər parka xüsusi gözəllik qatır.
Beləliklə kiçik Qax səfərimizin sonuna gəldik. Qax və Zaqatala təbiəti və mədəni irsi ilə o qədər zəngindir ki, bu gözəllikləri görmək üçün bura daha mülayim hava şəraitində mütləq baş çəkmək lazımdır. Hələlik isə bu qədər. Gələn səfərlərə də.